Bismillahirrahmanirrahim. Va iz ibtala Ibrahim rabbuhu bi kalimatin faqat mahunna. Bu ayələr Hazret İbrahim barəsindədir. Bir müqəddimədir bu ayələr qiblə dəyişilmə ayələrindən. Çünki Hazret İbrahimin işlərindən biri Kəbəni divarlarını qaldırmaq idi geplənə, çəbənə, tənzimləməyidi. 2-ci məsələ Yahud və Xristianlar iddiaları bu idi ki, biz İbrahimin varisləri yox. Allah mutar burda onları xatırladır ki, nə hətta İbrahim ayini, nə İbrahimin qoyduğu dinə gətirdiyi dinə sabit qədəmdilər və dayanıblar. 3-cü məsələ müşriklər də İbrahimə hörmətlə yanaşırdılar və özləri ilə İbrahim arasında bir əlaqə inanırdılar. Allahu Taala onlara da mesaj verir ki, siz nə qədə Hz. İbrahimin yolun tutmusunuz və davam edirsiniz. Bu Əziz İbrahim barəsində olmaqı o fəzada həm bir nöq qiblə dəyişilməyə hazırlıq idi, həm Yahudi, Xristyana söz deməyi idi, həm də müşriklərə çi cəlin İbrahim ayinini ki siz ittəoz var onun yolundasınız, baxın görün yolundasınız ya yolunda çim onun yolundadır. Digər cəhətdən bu ayə imamat ayələrindən biridir və mühüm bir ayədir. Allahutaal buru çi İbrahimi imtahanı ləddallah. Biz ibtila İbrahim rəbb bu bekləmat. Bəzi sözlərlə imtahan elədi, İbrahim də bu sözləri tamamladı. O sözlər nə idi ki, imtahan elədi. Göstərişlər idi ki, söz kimi İbrahimə deyildi. Qurbancas, uşaq və həyat yoldaşı və apar məçiyə özüni butları sındırandan sonra yandırmağa hazır elə, malından keç. Bu sözlər idi ki, göstərişlər idi ki, İbrahimə imtahan olaraq Allah gətirdi. Göstəriş kimi söz kimi idi. Ona görə ad oldu Kəlimat. İbrahimə bir sıra kəlmələrlə Allahi imtahan elədi. Fa atamməhun. Bu da bu kəl kəlmələri tamamladı. Tamamlamak yəni əməl elədi imtahandan çıxdı. Tamamı bu imtahanlar, mal imtahanı, can imtahanı, balasının qurban kəsməyə hazır olmaq imtahanı, balasını, həyat yoldaşını bir səhrada parev Allah və Mədinə qəytmaq, bunlar hamısı imtahanlar idi ki, Əziz İbrahim verd. İmtahan verəndən sonra Allahü mutal burdu ki sən çin imtihan verdin enni ca'ilü kel nase imamama mən sənə imam qərar verirəm. Burda imam peyğəmbər mənasında deyil. İmam yəni burda qabaqda gedən ki peyğəmbər eləyiram. Çün İbrahim bundan əvvəl peyğəmbər idi. Bu imtahanların çoxu peyğəmbərlik dövründə olubdu. Baş peyğəmbər idi. İmamlıq burda peyğəmbərlik mənasında dəyir. Digər cəhətdən bir ayrı nişanə də var. Menzurriyyəti ki sonra İbrahimdir. Aya imamlıq mənim nəslimdən də olur. Mənim balalarıma zurriyamada imamlıq verəsən ya təkcə mənə. Məlumdur ki İbrahimin uşağı vardı, oğladı vardı. İbrahimin oğladı qoca yaşında olubdu. Pəs peyğəmbər idi, peyğəmbər ola-ola Allahu Taala biləsin, imam eladı. Amma bu imam çöldi? Tələbiləli zurriyamdan deməli imamlar Allahu Taala demədi yox və demədi bəli ölsün dedi layenaulu ahdi az zalimin mənim əhtim zalimlərə çatmaz ya yəni, nəgər zalim olsalar olmaz çatmaz imamlıq mənim əhtimdir mənimlə o insanın əlaqəsidir mən əhti bağlayıram ondan bir qərarlaşıram imamlıq mənə aid bir şeydir mənim əhtim zalimlərə çatmaz Bu ayə netə məsələ burda araşdırılmalıdır. Əvvələn bu ayədən görsənir ki, bir danada bir səviyyə var, bir məqam var. Peyğəmbərliyi xan əlavə ç Allah mutal. O çatdırır bir sıra insanları. Allah mutal verir, o da imamlıqdır. Amma imamlıqın peyğəmbərliyin və başqa e, risalət nəfər güvardır. Bilirsinizsə, nübiyyət budur ki, Allahdan vəhyi ola biləsinə. Xəbərdar olur. Nəbi xəbərdar başa düşəndə. Rəsul budur ki, məsuliyyət daşır, bunu cəməata çatdırsın. Nəbidə bu məsuliyyət yoxdur. Gəlib soruşsalar deyəcək. Amma soruşmasalar məsuliyyəti yoxdur çatdırsın nəbi olaraq amma rəsul olaraq məmuriyyəti var, risaləti var, məsuliyyəti var cemaatə və xəbərləri Allahın dediklərini çatdırsın. İmam mənası budur ki, Allahın dinini həyatda icra eləsin və Allahın dinini Allahın buyurduqlarının icrası, çatdırmaqı həyatda bu imamətdir. Eyni halda imamətin bir mənəvi tərəfi də var. Fəqət dilin icrası deyə. İmamət insanların qəlbilərinə bağbanlıqdır da. Bilirsiniz ki, bir ağacı əçinçilik sahəsində əçinçə bu ağacı yetişər. İndi o zamançə lazımdır su çox verə, o zamançə gübrə verə, o zamançə bunun bu budaq, artıq budaqların kəsə, buna deyələ bağban. İmam ruhun və qəlbin də bağbanıdır. O qəlbin şəraitinə münasib onda təsir göstərər, onu hidayət eləyər. Bir hidayət var vəhyinən Allahutaala'nın ayələrini cəmaata çatdırmaqla bu nəbi və rəsul hidayətidir. Bir hidayət var vəhdi hidayətdə. Yehduna yah, yehduna bi amrina. Çi Quran Burur səcdə surasının 24-cü ayəsindəki və cəlnə minhum ayyemtan o peyğəmbərləri biz imam elədik. Yəni eyni haldadcı peyğəmbərlər imamlıq dərəcəsi də da verdik. E, Niyə imamlıq dərəcəsi verdik? Bu xatirə ki səbrəhlidilər və kanu bi ayatna yuqnun yəqin və səbrəhlidilər. Sonra Ənbiya surəsində də bir ayəsi var ki burur biz onları imam elədik. Yahdun bi əmrna bizim əmrimizlə hidayət elidirlər. Əmrə alaqula umandan. Əmr bir termindir Quranda. Yəni qalb alame, batin alame, melakut alemindən alaqədə hidayət elidir. İmam melakut alemindən hidayət elir. Buna termincə deyirlər təkvinə hidayət. Peyğəmbər təşriə hidayət elir təşrih hidayət yəni qanun gətirir şəriət insanlara göstərir yol göstərir amma təkvin hidayət budur çiy yolda aparır burda yol göstərmək də məqsədə çatdırmaqdır termincə isalə-l-mətlubdir məqsədə bunu çatdırsan bir budur ki sən universitetdə açincilik ağacın ilmini oxuyursan, bu oxumaqdır. Gəlirsən çatdırırsan əçincilərə, bu cinə teoriyadır. Amma əməldə ağadızı bəcərdisən, yetişdirirsən, bu imamətdir. Yetiştirmaq, bəcərtmək bir həkimlik rolu oynayır. Bir həkim cisminə insanın müalicə eləyir. İmam insanın qəlbinə حکیم جسمین ده وار جسم خسته دی دی نجور خسته وار روحون ده قلبین وار چه امام بو نشانه لرنن چه آدنا دیالر امرینن هدایت تکفین عالمینن ملکوت آلمینن هدایت و بردان بلینیر چه امامت مقام رسالت و نبوت مقامونن یخاره ده. اما بعضی پیغمبرلر از داره امامی دیلر ده مثل عزت ابراهیم misli ishaq və yaqub çi ailərlərdə vardı və əslən bu ayədən çıxır ki hər kim İbrahimin nəslinəndə zalimdə imamdır. Da. Yəni tamam anbiya İbrahimi imamdılar da. Bizim peyğəmbərimiz də imam idi. İmamlıq peyğəmbərlikdən yuxarı dərəcədir. Mümkündür beləncə bir sual yaranacaq. Baş اول insanca Rəy peyğəmbərə və Rəsulullah sonra İmamullah yox. İmamlıq bir dərəcədir ki, həmişə olmalıdı. Yer üzündə həmişə imam olmalıdı. Bağban ağa bağa həmişə olmalıdı. Amma qanunlar mümkündür bir gün qutuda. Və beləncidir ki, bəzən bəzi izdaniyalarda görürsən bir pillə var, bəzən də lift var ki, bir başa liftlə insan gedir 3-cü təbəqəyə. İmamlıq bizim imamlarımızda beləncidir. Laç tun peyğəmbərliyi də sona çatmışdı və qutulmuşdu.